Aqrar Kredit və İnkişaf Agentliyinin dekabrın 25-də təşkil etdiyi Şamaxı turu çərçivəsində media mənsublarının növbəti dayanacağı Qara Sazağa bürünmüş Pirqulu Dağ Meşə Massivində yerləşən Safari Park oldu. Şamaxıda bu cür parkın olmasından bəlkə çoxu xəbərsiz idi. Ən hündür nöqtəsi 2130 metr olan parkın hər tərəfi qarla örtüldüyündən onun görünüşünə daha da ecazkarlıq qatırdı. Qeyd edək ki, ərazi ümumilikdə 1000-2200 metr hündürlükdə yerləşir. Hazırda Şamaxıda yerləşən Pirqulu Dağ Massivindəyik. Bura Safari Parkıdır. Safari Parkında 3 növ maral, lama, alpaka, bizon, zubur, dağ maralı və müxtəlif cür heyvanlar var. Safari Parkında 1300-1500 civarında heyvanlar yaşayır. Kassaya yaxınlaşıb qiymətlər haqqında məlumat alırıq. Buradan öyrənirik ki, Safari tur biletləri tələbələr üçün 10 manat, şagirdlərə isə 5 manatdır. Böyüklər üçün isə ödəniş 20 manat məbləğində nəzərdə tutulur. 6 yaşına qədər uşaqlar üçün isə safari turu tam ödənişsizdir. Biletin safari parkına aid olan nəqliyyat vasitəsi ilə ərazini 90 dəqiqə ərzində gəzib ekskursiya rəhbərindən maraqlı məlumatlar almaq daxildir. 2017-ci ildə bu ərazidə safari park qurulmaq qərara gəlinib ki, bu cür gözəlliklərə, bu təbiəti insanlarımız və həmçinin ölkəyə ziyarət edən turistlərimizin də görmə imkanı olsun. Bu əraziyə 5 Avropa ölkəsindən Avropa nəcib maralı, lan, yəni xallı maral, muflonlar gətirilib. Daha sonra 2019-cu ildə əraziyə Altaydan Altay maralları gətirilib. Nəinki Azərbaycanda, ümumiyyətlə Qafqazda belə bir unikal ərazi safari park mövcud deyil. İlk tamaşa etdiyimiz marallar olur. Hər zaman videolarda gördüyümüz maral öz möhtəşəm buynuzları ilə canlı olaraq qarşımızdadır. Parkın koordinatoru Leyla Əliyeva 8 yaşlı xan maralından bizə maraqlı məlumatlar danışır. Safari parkın ən gözəl sakini xan maralı Sequlda şəhərində buynuzuna və əzəmətinə görə birinciliyə layiq görülür. Bir maraqlı faktı da nəzərinizə çatdıraq ki, marallar adətən dekabr-fevral ayında buynuzlarını atır. Parkın ən şirin və insanlarla daha rahat təmas quran sakinləri isə alpakalardır. Alpakalar çox zaman lamalara bənzədilir və tez-tez qarışdırılır. Qeyd edək ki, alpakalar ümumiyyətlə lamalardan daha kiçikdir. Hər ikisi həm də yeni dünya dəvəsi də adlandırılır. Parkda gördüyümüz ən maraqlı heyvan isə lamalar idi. Bu heyvanlar ziyarətçilərin böyük marağına səbəb olur. Və Safari Park məqsədi ilə arxada gördüyünüz alpakalar və lamalar 2 il bundan qabaq əraziyə gətirilib. 13 alpaka və 10 lama gətirilmişdi əraziyə. Alpaka və lamalar Cənubi Amerika heyvanlarıdır, yeni dünya dəvəsi də adlanılır, dəvə kimilərdir. Və onlar adətən 2 ildən bir nəsil artırırlar. Bu il artıq noyabrın 28-dən etibarən 3 yeni alpaka balamız dünyaya gəlib. Onlar düzdür, açıq arealda hal-hazırda görə bilmirik, çünki həssas dönəmləridir. Və sağlamlıqları, təhlükəsizlikləri və soyuğa qarşı mühafizəsi üçün xüsusi valyerdə saxlanılırlar. Və beləcə Şamaxı dağ massivində havanın 10 dərəcə şaxtalı olmasına baxmayaraq, turumuz çox xoş təəssüratlarla başa çatdı.